Növbəti maşınımız dostlar Kia'dır. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleykum dayı. Kimə salam, çox sağ olun, xoş gördük. Maşınımız 2006'ındır, Kia Picanto'dur, bir motordur. Ayın 28-i günündən Azərbaycana daxil olub. Yəni benzin sahibiyəm. 100-400 benzin rəsxodu var. Qiyməti neçədir? Qiyməti 9-a deyirəm, real alıcı olsa razılaşmaq mümkündür. Nə qədər təxmini? 5-600 manat endirim olar. Maşınlar da baxa bilərlər daha. Gəncə, toz zonasını harasını deyirsəniz gətirərəm. Zəng eləsə gətirərəm. Bir dənə də əlaqə nömrəsi deyərsən daha. 050-328-5260. Allah xeyir versin. Sağ ol, sağ ol. Canınız sağ ol. Çox sağ ol. Növbəti maşınımız Lada Priora'dır. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleykum qardaş. Aleykum assalam. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz? Maşın bildiyin Priora'dır. 2170 marka model. Detal dəyişən heç bir şey yoxdur. Bez detal. Kraskalanma. İndi yəni 2008'in maşında əlbəttə ki kraskalanır. Xadavonda heç bir problemi yoxdur. Məsələn, motor yağ yemir, təkərləri təzədir, yağı təzədir, akkumulyatorunu yeni dəyişdirilibdir, salon səliqəlidir, yəni belə, lazım olan hər bir şeylə yenilənibdir içi çölüm. Qiyməti neçədir qardaş? Qiymət də 9300-ə deyirik. Real alıcı olsa nə qədər indirim var? Danışmaq olar da indi, yəni, düzəltmək olar, yəni, biraz aşağı indirim olar. Bax, maşına klient çıxıbdır. Maşına harada baxa bilərlər? Belə yəni, özümüz Şəmkirdə qaldıq. Problemdir yəni, nömrə verərəm, məsələn, belə əlaqə saxlayıb oradan baxa bilərlər. Gəlif əlaqə saxlayıb görə bilərlər maşını. Elə bir dənə də əlaqə nömrə istəyərsən, qardaş? 050-511-7287. Allah xeyir versin. Sağ olun, Allah köməyinizdə dursun. Növbəti maşınımız dostlar, Mercedes indi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleykum qardaş. Salam aleykum. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz? İl 2000'in 2-3 kompresdir. Yəni, bir problemsiz maşın. Otur, sürdə bir sürdə. Qiyməti neçədir qardaş? 11800-ə deyirik. Real alıcı olsa nə qədər indirim var? Alan baxar da maşına. 11.5 baxarlar, sürərlər, yoxlayanlar generallaşma olar. Maşını arada baxa bilərlər? Tozda. Tozda. Bir dənə də əlaqə nömrə istəyərsən qardaş? 51-420-95-25. Allah xeyir versin. Sağ olun, canınız sağ olsun. Növbəti maşınımız dostlar, Kia'dır. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur. Salam aleykum dayı. Aleykəssalam, oğlum. Zəhmət olmasa maşınınız haqqında məlumat verərsiniz?
Maşınımın başının Kia Sorento'du. Koreya'dan özüm getirmişim. Özümün xüsusi maşınımdı. Salonu zaten polnu full değiller. Polnu full. He, polnu fulldu. 33'e deyirəm. Məsələn 31'ə zada belə bir yani real alıcıya verir. Real alıcı olsa 31'ə verərəm. Böyle maşın yaxşı maşındır, sərfəli maşındır, dizeldir. 10 litr salyarka tökürsən 150 kilometr yol gedir. Yaxşıdır belə. Maşını harada baxa bilərlər real alıcı olsa? Özüm Gəncə şəhərində hər bir şəhərcikdə yaşayıram. Gəncə şəhərində harada desələr, harada desələr orada da baxa bilərlər. Bir dənə də əlaqə nömrə istəyərsiniz da? 055 683 96 43. Allah xeyir versin. Sağ olun, Allah köməyiniz olsun. Sağ olun, Allah canınıza sağlıq versin. Yolun azadından keçəndə də bir iki dənə alıcıdan zaddan gətirin görək sizin heç. Sağ olun. 50 manatda cimmə qoyursunuz. Da nəyin elə. Sağ olun, sağ olun. Sağ olun. Növbəti maşınımız dostlar Mercedes-dir. İndi isə maşın haqqında sahibi ilə qısa məlumat alaq. Maşınımızın nəyi var, nəyi yoxdur? Salam aleykum qardaş. Salam, salam. Motor 1.8, ili 98, qiyməti 11.800. Təkərləri zadı təzədir. Mən belə. Maşında nəsə əlavə xərclər yoxdur ki? Xeyr, heç bir problemimiz adı yoxdur. Maşın harada baxa bilərlər qardaş? Gəncə şəhərində. Gəncə şəhərində. Bir dənə də əlaqə nömrəsi istəyərsən? 050 628 1913. Allah xeyir versin. Sağ ol.